Salam gamerlar, mən Azə Xəncər. Bu videoda keçən videodakı suallara cavab tapacağıq. Yəni ki, Kevin kimdir? Herabrini Kevin niyə öldürdü? Və əsas sual, o qara dünyama niyə gəldi? Bu videonun sonunda öyrənəcəyik. Herabrin əslində kim idi? 5000 abunə olmağımıza çox az qalıb, onun üçün tez aşağı düşüb abunə butonuna bas. Sənin üçün bir tıqdırsa, mənim üçün böyük bir motivasiyadır. Çox sağ ol. Bir də axşam pəncərə diqqətlə bax. Çünki orada sənə Herabrin baxacaq. Like qoymasın. Və mənlə bir yerdə Minecraft və ya başqa bir oyun oynamaq istəyirsənsə, aşağıdakı linkdən Discord serverimə qoşula bilərsən. Ev dəyişməyib, evdə bir-iki dənə şəkillər qatmışam. Burada Ceyza, burada da Ceyza. Və burada qazan Fir, biraz fanat, Marvel'ın fanat olduğuna görə şəkillərini yapışdırıb bura. Bu bir seriyədə də istəyirəm ki, bu yuxarı otağı düzəldə, yoxsa bura çox pisdir. Yəni çöldən baxanda evə biraz pis görsənir. Burada fakirlər qoymuşam ki, zombi falan spavn olmasın. Bunlar da qoymuşam ki, qazanfir qalxıb belə oradan yıxılmasın. Buradan bilməm parkur belə eləyib qalxıb yıxıla bilər. Lər Herabrin yox! Herabrin! Oy, qulağım batdı, qulağım batdı lan. Au, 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 qulağım. Nə səsdir, nə səsdir. Qulağım batdı, bir dəqiqə çıxım çölə. Çıxan kimdə sakitçilik oldu. Nə idi? Evim hara yox olub. Mənim burada evim var idi. Keçən videoda yadımızda da Herabrin gəldi evimi dağıtdı. Yəni burada partlayışlar falan oldu. Burada evimin yarısı qalmışdı, o da gedib. Girmə cadılanarsan yazılıb da, amma evdə damcı yox olub. Bir deyə gəl. Nəsə yazılıb. Orada nəsə yazılıb, orada nəsə yazılıb. Səs gəlir, tak. Orada nəsə yazılıb, bu tərəfdədir deyəsən. Ha tərəfdədir. Düş. Aha. Qatili tap. Hansı qatili, Herabrin? Qatili tap, qatili tap. Deyə gəl. Nə qatili, nə qatili, qatili, qatili. Yadıma düşdü, yadıma düşdüm. Evdə qalıbsa, evdə qalıbsa. Evdə yox, divara qoymuşdum. Keçən seridə biz gedmişdik, gecə ola tez evimə girim. Deyə bu bıçaq, Victor bıçağı. Yəni, Victor bıçağını tapmışdıq. Bu bıçağla, bu legendar bıçağla Kevin Herabrini öldürmüşdü. Yəqin qatil olaraq Herabrin Kevini demək istəyir. Deyir, Kevini tap. Ya da ki, nə olur, nə olur, nə olur, nə olur. Gözlər, gözlər. Yat, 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 yat. Gözlərdir, fikir verirsiniz, havada gözlər var. Getdi, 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 getdi. Şirin yuxular bu mən niyə verdi? Mən axı indi yatmıram, neçə gündə yatıram burada. İndi bu seriyada mən istəyirəm evimin damını düzəldim. Onun üçün gedək oradakı kəndə, üçüncü desə seridə gedmişdi oraya. Bir də fikir verən adamlar görüb ki, mənim almaz full setim olub. Fikir verirsiniz, bütün lavalım, ikinci lavalam. Hamısı gedir bu paltalarıma. Sandıq. Obsidian? 10 dənə obsidian? Nə? Buralara mən gəzmişdim, axı bu yox idi. Nəsə, peçikalarda heç nə yoxdur. Evində gilə meyvəsi. Taxtanın üçündə gilə meyvə bu bitir. Bu ev qapı açıq idi. Oha lan, burada nə qədər adam yaşayır? Bu qədər çörəyini inirsiniz. Buralara gəzməmişəm o deməkdir heç. Həbir baxmışam uzaqdan. Burada fakir kimsə yaşayırmış. Nəsə, başlayıq ağaçları qırmağa. Mənə lazımdır bu ağaçlar. Prebizisiyyələ bir stak ya da iki stak mənə bəsdir. Çox istəmirəm. Mənə bir stak bu ağaç mənə çox da yaxşı bəsdir. Bu həbib qaradır deyənə çox da yaxşı olur. Qara duğu mən tapa bilməmişim. O lap uzaqlarda deyəkdir. O uzaqlarda gedmək istəməm, çünki mən evimi itirsəm, Herabrin dağı da bilər, evimi və ya başqa da şey ola bilər. Evimi yolu itirərəm. Salam, sən nə satırsan? Aha, qabaqda bir dənə ev qaldı, bunu gəzdim. Aha, baxaq, bu evdə nə var? Kitab? Deyə, nə kitabıdır bu? Bağlanmış cinayət işi, ev 66. 66? Ən yaxşı, mən görəm, evdə açım. Kitab, bismillah. Polisin gündəliyi 1920. Bu səhər 66 nömrəli evdə cinayət baş verdi. Amma meyit tapmadı. Yəqin ki, qatil maniyaq olub və meydi özü üçün götürüb. Bismillah, davam. Hər yer qan içində idi. Qatil kimdir soruşanda,
Kənddə heç kəs cavab vermədi, amma tək bir dən qadın cavab verdi. O da deyirdi, gecə vaxtı köhnə dostu 66 saylı evə girdiyində əlində qırmızı rozov rəngində bıçaq olduğunu görüb. Qırmızı rozov bıçağı mən bilirəm. İndi sizə göstərəcəm hamısını. Mən tez evə gedim. İndi davamın kitabını oxuyacağım. Qırmızı rozov bıçaq. Mən hər şey deyəsən indi anladım. Yəni indi çözdüm hər şeyi. Bu həm də bir polisin kitabı mı deyim, nə deyim? Tez evə girim. Salam Qazanfar. Deyə bu, həm qırmızı deyə bax qırmızı və qırağda rozu xətt gedir. Yəni tam burada qadının başa saldığı. Tam burdakı qadının başa saldığı kimi de, qırmızı rozu və bıçağı var idi əlində. Yəni bu. O deməkdir, o kim idi? Kevin. Qadının gördüyü kişidən soruşmaya getdi, amma evdə yox idi. Günlərlə, aylarla gözlədik, amma heç gəlmədi və iş bağlandı. Hər şeyi anladım. İndi sizə normal baş salacağam. Yəni ki, bu polisin burada yazdığı bu iş Herabrenin ölüm işi idi. Keçənci bölümdə tapdığımız kitabda da Herabren elə bunu deyirdi. Deyirdi ki, adi gün idi. Deyəsən o da 1920 idi. Ayaq səsləri, ayaq səsləri, ayaq səsləri. Yaxşı, yaxşı. Herabren, mən indi sən burada dediyin kimi qatili tapmaya çalışıram. Aha, indi sizə normal baş salıram, amma hələ ucə gecə olur. Ən yaxşı, mən evdə sizə baş salım, nəsə qorxuram. Salam Qazanfa. İndi kravata belə oturub şirin-şirin sizinlə danışmam. Axı bu bıçaqla belə olub, hər şey belə olub. Herabrin ölçün adı kənddə gəlirdi, villagerların şəklini çəkirdi 1920-də. Gəlirdi, no, adi bir Steve kimi həyat yaşayırdı və bir də əgər ki, belə seriyə baxmamışsınızsa, Herabrin əsl adı Steve imiş, yəni bildiyimiz həmin o Steve. Axırı Herabrin öz üçün yatırdı. Kevin gəldi təpəsinə bir dənə bıçaqla vurdu və o bıçağın da adını qoymuşdu Victory. Yəni de əlimdə olan bu, amma bunun adı elə deyil. Bilmirəm niyə. Mən də onu orada tapmışdım. Əgər ki baxmamısınız sosiyaya tez aşağı düşüb bax, yoxsa heç nə anlamayacaqsan burada. Polis dediyi kimi səhərsi günü də gəliblər, görüblər meydi, amma qatili tapa bilməyiblər. Ay, yo, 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 yo. Bir dəqiqə, burada deyir ki, amma burada bədən yox idi. Yəni ki, öldürən qatilçi, qatil killer, sizə qısaca deyim, killer bədəni aparıb özü ilə. Yəni Kevin harasa bədəni aparıb, ya da ki Steve Herabrinə dönüşüb, onun üçün də bədən onda deyil. Və Herabrin də qaydanda uşa gözləri ax və biraz hirsli olub. Hirsin də bizlərdən çıxır, sağ olsun. Qazanfar uşa yatır. Ağır hər şey anladım da, mən istəyərdim Herabrinin evini tapım, bəlkə orada da nələrsə var. Axırı günümüz çox belə normal keçdi. İlk gün nə görə? Aha. Tak, baxıram bir dən qalxım yuxarıdan baxım sakitçilikdir hər yerdə. Hər şey normal, hər şey qəşəng. Vəsa. İlk gecəmiz də belə getdi. Ən yaxşı gedim. Hər yerə baxdım, məsələn, villagerlara heç kəs dəymir, villagerlara heç kəs dəymir və sakitçilik yatmaq olar. Uf. Gecən xeyrə Qazanfar. Sabahın xeyir Qazanfar, gəl sənə yemək verim. Yemək. Ha, yemək yoxdur. Ala, götür Qazanfar. Qazanfar ye. Nuş olsun Qazanfar. Çıxay çölə baxay. Nə? Açıl. Normal bir səhər günü idi. Amma Hencer bilmirdi onun başa nə gələcək. Və başlayırıq evin davamını tikməyə. Ulala! Buranı da bağlayıram ki, hələlik Qazanfir bura gəlməsin. Deyirəm, ipsəkə başlayıq bura tikməyə. Əgər sən də kəndimə və kəndçilərə ad qoymaq istəyirsəniz, aşağıda kommentariyə yaza bilərsən. Bunları da qoyum. İyi başlayaq. Evi istəyirəm. Belə iki mərtəbəli eləyim ki, mən buradan hər şey görə biləyim. O dağda nə əmələ gəlir, oralarda nə əmələ gəlir. Aaa! Orada əslində kənd var imiş. Orada gedərik, orada gedərik. Amma ilk evimi qutarmalıyam. Müzik
Ya belə əldən eləyim, ya da ki, keçən videoda kimin cadu qura bilərik. Məncə cadu daha maraqlıdır. Məncə də, au, o nə səs idi? Fikir verdiniz, bəli indi hoppanca bir də səsə baxın. Aa, olmadı. Deyən, olucu səs, təzdən. Ha ha ha, oldu. O səs Minecraft alfa versiyanın səsidir. Orada ilkdə elə bu səs idi canı gedəndə. Gidim evə, ev açıl. Qazan far nə pişirsən bugün? Menüda nə var? Menüda var dovşan pörtləməsi. Oydu, özün sən pörtləmə. Qazan far sən qaçmaq olmaz. Supu da çox sağ ol. Yərən bəlkə 2 ildən sonra. İndi evin ikinci mərtəbəsini eləmək. Ay, nə qəşə oldu. Dekon teylani vay, yay, Vana nikotilani ay ay ye. Kampali kutilani ay ay ye. İndi cadu keçənci videodan yadımızdadırsa belə bir xət qoyuruq. Ortasına ruh fənəri və qıraqlarını da qızıl tozdan belə-belə fırladırıq. Belə. Eyni belə bir şey alınmalıdır. Əgər ki eləmədirsə nəysə səhv orada herabrin hara gedirsən? Orada herabrin var idi. Orada herabrin var idi. Harası getdi, harası getdi herabrin. Dax, stop, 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 stop. Qorxuram, qorxuram. Bizi yenə harası çağırır mı? Nə oluyor, nə oluyor, quş səsi, nə oluyor, quş səsi. Bismillah, bismillah, qaç evin. Allah, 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 Allah. Gir, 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 gir. Nəsə var orada? Çox pis səs gəldi, çox pis qorxulu səs gəldi. Qoymadınız cadımı eləyim. İnvasus dolu olsa fiço, heç nə anlayan deyilsiniz. Getdik. Jominone. Bir də bir yerdə deməli, o əsasdır. Bir yerdə deməsi anlayan deyil. Jominone. None shone. Ruh mənə eftik. None. Tak. Nəsə nəsə səhv həyat oldu bu. Jominone, ruh mənə eftik. Oh, wow. Görsüz, görsüz, cadu işlədi. Amma bir yaxı prostada çox bərk fülədi deyənə, mən nəsə şeydir qoşuldu, nəsə oldu, anlamadım. Amma indi yaxşı füləmişsən. İkinci mərtəbə hazır. Ev çox da yaxşıdır, yaxşı füləmişsən, yaxşı cadladı. Girək indi evi sizə room tour eləyim. Burada pləkən qazan farımız, olmazsa olmaz. Yuxarı qalxırıq, belə bir şirinliydi. Hələ ev təzədir deyənə içində heç nə yoxdur, mebel zat. Onu indi dürəşdiricəyik, quraşdırıcəyik, belə. Min kaolanda çəkdirilən şəkil. Drama girdim. Tak, burada mən. Burada da mən. Hər yerdə mən. Yox, pis oldu, pis oldu. Bəd krava ev dizaynı mən eləyim. Nə istəyirsiniz tikib, amma kravat mən bacarmıram. Kravat dizaynı mənlik deyil. Normal bir şey oxşadı. Yox, oxşamadı. Heç nəyə də oxşamadı. Of, belə mi eləyim? Təpəm dəyər yox, lazım deyil. Bura yox. Aha, kravatımız da hazır, amma hər şey nəsə çox rozov oldu. Biraz bunun gələk tünt rəngi. Məndə tünt krasika var idi aşağıda. Bunun yerinə bu kravatı qoysay. Aa, bu daha məncə gözəl oldu. Aha, nə olur, nə olur, nə olur, nə olur, yat, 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 can't sleep. Niye, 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 niye? Bismillah, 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 bismillah. Gazanfil, gazanfil, koru beni, gazanfil. Yok, gazanfil. Gazanfil, ne oldu sana? Gazanfil'i çatladılar. Gazanfil. Gazanfarım, ne oldu sana? Bağlayabildim diz şişeyle. Gazanfarım. Qazanfarım cadulandı. Cadladı bir deyək, nəsə yəndə yuxarıda yazılmışdı. Qəyə herəbrin! Bismillah, bismillah, səs gəlir, səs gəlir, səs gəlir, səs gəlir. Niyə, nə olub ya, neynəmişəm mən sizə? Yaxşı, mən nəsə eləmişəmsə, dayın, bilmirəm neynəmişəm. Qazanfar sizə neynəyib? Yox. O nədir? Mən ona tərəf baxmaq istəmirəm, amma qorxuram. O nədir? Yat, yat, prosta yat.
bu gecə çox unudulmaz olacaq. Mən onun gözünə baxa bilərəm, amma sən nə sinirli qara çirkin təzədir. Av canım getdi. Dünən oydu qazan farım, səni bugün nə qoydu? Kimsə bilirsə qazan farımı necə qaytarmaq olar, nə olar kommentariyə yazın. Çünki baxın nəyə döndü qazan farım. Cadukar oldu, yazığı cadladılar. Bəlkə necə bir sehir var və ya su zad versə düzələ bilməm. Əgər ki bilirsə onu necə düzəltməyi kommentariyə yazın. Mən də itemlərimi yuxarı, veşlərimi yuxarı qoyub istirəm gedək oradakı qabaqda kənd var, fikir versəz orada kənd var, gedək ora baxay. Beşlərimi qoyum. Ah, deyə spawn point. Atım olsaydı daha yaxşı olar, tez gedə bilərdik. Atım yoxdur deyənə o nədir? O nə? Ay, səslərə baxın, quşlar səsi. İndi susacağam, bir dənə səslərə qulaq asın. I'm sorry, bu nədir? Alov? Tak, okey, sənə dəyməyəcəm. Yəqin sən diri deyilsən. Allah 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 Allah. Bu nədir? Altını niyə saman gizlədmişsiniz? Kimdən gizlədirsiniz bu samanları? Altını yığıblar. Hə, bilirlər ki, mən gəl. Av, av, qırdım. Aa, bildim niyə saman işlədirsiniz. Anladım, anladım. Şöv, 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 mən içində demirəm. Ay, bura çox şirindir. Nə? Stop, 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 stop. Nə? Belə ev normaldır ki, yerət olması. Ev 66. Ev 66, ev 66. Mən bildim nə ev haqqında gedir bu. Polisin kitabında yazılan ev 66'dır. Güllər, amma solmuş güllərdir bu. Bal. Ay, qan! Ay, nə? Steven başı, Steven başı. Stop, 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 stop. Başı və adi eliksir. Nəsə yazılıb altında anlamır, oxuya oxunmur. Deməyin ki, bu mənim düşündüyüm şeydir. Deməyin ki, bu mənim düşündüyüm şeydir. Əgər ki, kimsə anlamadısa, bəyər oradakı kənddə tapdıyı polisin kitabı. Orada deyirdi ki, bugün səhər, yəni Herobrin. Bugün səhər polislər gəlmişdilər bu evdəki ölümə. Onun üçün güllər çürüdü. Yəni bu gün neçənci ilindir də, ilindir. Hə bil, bunun da üstündə nəsə olmalıdır amma götürülüb. Elə bir bunun vidi var, yəni boşuna bir deyil. Təzə tikilməyib, neçə ildir. Dedam da biraz çürüyüb falan. Və bu baldan bilinir ki, hansı, belə düşünsək, əgər ki Steve o vaxtı da pis olubsa da, yəni Herobrin pis olubsa, o niyə bal saxlasın ki, niyə balarlar saxlasın? O deməkdir, Steve-miz, yəni ki, Herobrin adi normal idi. Bu kənddə yaşayıb adi balları var idi. O 1920-dən qalmış güllər. Bunu da bir dənəsini götürüm. Bax. Həm də bax, burada fikir versiniz. Gözləri ağ deyil, yəni bu adi Steve-dir. Polislərin kitabındası deyirdi ki, Kevin, yəni orada köynə dostu güya gəlib. Köynə dostu gəlib. Aaa, nə olur, nədir bu, nədir bu, qaç. Ürək döndüsü, ürək döndüsü, ürək döndüsü. Herobrin, mən sən orada dediyin kimi qatili tapmağa çalışarım, sənsə mən hər dəfə qorxudursan. Girək evə, bunu da kolleksiyamıza qoyaq, Steven. Başı və Fizzer gülü. Biz onu 100% öyrəndik ki, Kevin Herobrini öldürüb. Amma niyə öldürüb, hələ də sualımıza cavab yoxdur. Bəlkə burada nəsə cavab yazılıb, səhər deyir, ölüm baş verdi. Ev 66'da. Bayaq gəzdiyimiz evdə. Amma bədən tapılmadı. Bədən tapılmadı. Konechno bədən tapılmıcı idi. Baş. Bədən harası yox olub. O deməkdir, ya Kevin bədəni aparıb, ya da ki Herobrin olub Steve. Qazanfir, niyə işıq saçırsan? Qazanfir, niyə işıq saçırsan? Qazanfir... Ay, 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 Herobrin! Bizim əlimizdə olan bilgilərlə bildim ki, Herobrin adi villagerlardan yaşayan bir oyunçu idi. Yəni ki, Steve idi. Hamımızın bildiyi dədə-baba Steve. Hardısı ki, xalis-xulis bal satırdı və varlaşırdı. Amma Kevinin nəsə xoşuna gəlmədi və übiri seriyada bölümdə kitabda yazıldığı kimi
Herabrin bunu tanımadığı bir adamla danışaraq görüb və səhərsi günü də Herabrini kəsiblər. Bu suala cavab tapdı. Qaldı ki, Kevin niyə Herabrini öldürdü və mənim qazan farmı necə qaytaracaq? Buna cavab bilirsinizsə kommentariya yazın, çünki mənə çox maraqlı olacaq oxumaq. Və əgər ki bilirsinizsə hansısa bir sır qazan farmı necə qaytarmaq, onu da yazın. Videonun başlanğıcı dediyim kimi, mənlə Minecraft və ya başqa bir oyun oynamaq istəyirsənsə, aşağıdakı linkdən Discord serverimə qoşula bilərsən. Bye bye!